Mən Ümid Süleymanov. Mənim macəram layihəsində Azərbaycanın müxtəlif güşələrinə səyahət edir, ölkəmizin füsunkar təbiətini sizinlə bölüşürəm. Layihəmizin əsas məqsədi insanlarda ekologiya olan marağı artırmaq və sağlam həyat tərzini təşviq etməkdir. Eyni zamanda təbiət qoynunda ekstremal vəziyyətə düşərkən oradan sağ-salamat çıxmağın doğru düzgün texnikalarını tamaşaçılarla bölüşürük. Planımız möhtəşəm İlusu şəlaləsinə yürüş etməkdir. Ekstremal şəraitdə yaşamağın üsullarını öyrənəcəyik. Təbiətin ən ucqar və keçilməz guşələrinə ekstremal səyahət. Artıq yavaş-yavaş şəlaləyə çatırıq. İndi isə tarixi bir məkana, Mazərəyə doğru yürüşə başlayıram. Bugün macəramız bizi Azərbaycanın ən gözəl güşələrindən biri olan Qaxa gətirib çıxarıb. Planımız möhtəşəm İlusu şəlaləsinə və tarixi bir məkana yürüş etməkdir. Daha sonra isə təbiətdə sağ qalma bacarıqlarımızı təkmilləşdirəcək və ekstremal şəraitdə yaşamağın üsullarını öyrənəcəyik. Və beləliklə, mənim macəram başladı. Havada da qartallar süzür. Biz isə yolumuza davam edirik.
Bugünkü buraxışda mən sizə, əgər kompasınız yoxdursa, çətin bir duruma düşmüsünüzsə və istiqaməti müəyyən edə bilmirsinizsə, günəş şüasından istifadə edərək istiqaməti müəyyən edə bilərsiniz. Bunun üçün müxtəlif üsullar var. Onlardan biri də düz bir yerə, düz bir ağacı yerə bərkitməklə bunu tapmaq olar. Bunu necə edirik? İlkin növbədə düz bir ağacı yerə bərkitmək lazımdır. Və onun kölgəsinə bir işarə qoymaq lazımdır. Yəni, bu nöqtəyə, kölgənin son nöqtəsinə bir daş gətirib qoyuruq. Məsələn, bu daşı qoyuruq bu işarəyə. Və daha sonra isə təxminən 15-20 dəqiqə gözləmək lazımdır. Həmin bu müddətdən sonra bu ağacın yeni kölgəsinə də bir işarə qoymaq lazımdır. Həmin işarəni də qoyandan sonra artıq istiqaməti müəyyən etmək olar. İndi isə biz bir 15-20 dəqiqə gözləyəcəyik ki, bu ağacın yeni bir kölgəsi yaransın. Artıq yavaş-yavaş şəlaləyə çatırıq. Çox gözəl görsənir. Möhtəşəm görsənir. Təxminən 30-40 dəqiqəyə gəlib çatmaq olar. İlusu kəndindən şəlaləyə, yəni gedən başlanğıc yolun üzərindən şəlaləyə qədər hardasa 30-40 dəqiqəyə piyada yolla gəlmək olar. Yol asandır. Qismən bu hissələr bir qədər yoxuşlu hissələrdir, çətin olan hissə. Qalan digər yerlər düşünürəm ki, hər kəs rahat gələ bilər. Adi bir idman geyimi ilə də rahatlıqla bu şəlaləyə qədər gəlib çıxa bilərsiniz. Gedək bir qədər də yaxınlığına. İlusu şəlaləsi Qax rayonunun şimal-qərb hissəsində, Böyük Qafqaz dağlarının isə cənub yamacında dəniz səviyyəsindən 1300-1400 metr yüksəklikdə yerləşir. Şəlalənin hündürlüyü isə təxminən 76 metrdir. Elə bu onu ölkənin ən hündür və gür sulu şəlaləsinə çevirir. Şəlalə mənbəyini yüksək dağ qayalıqlarından axan sulardan götürür və ortaya belə gözəl mənzərə yaranır. Şəlaləyə qədər həm piyada, həm də off-road tipli maşınla gəlmək mümkündür. Hansı ki, bu məsafə 1,5 kilometrdir. İlusu kəndindən asfaltla olan son nöqtəyə qədər rahat gələ bilərsiniz. Daha sonra isə oradan yola həm piyada, həm də off-road tipli maşınla yola davam edə bilərsiniz.
Təxminən bir 30 dəqiqə gözləməli oldum. Tam istədiyimi almaq üçün. Artıq ağacın kölgəsi də hərəkət eləməyə başlayıb. İndi mən ikinci bir daşı ağacın hal-hazırki kölgəsinin üstünə qoyacağam. Belə. Bu birinci daşımız, bu da ikinci daşımız. Bu nə deməkdir? Günəş şərqdən qərbə doğru hərəkət elədiyinə görə, kölgələr isə qərbdən şərqə doğru hərəkət edir. İndi isə biz bu qərb və şərqə görə istiqaməti müəyyən edə bilərik. Bunun üçün isə sol ayağımız qərb tərəfdə, sağ ayağımız isə şərq tərəfdə olmalıdır. Yəni, bu formada. Və bu o deməkdir ki, önümüz, düz qabağımız şimaldır. Şimal, şərq, qərb və cənub. Çox sadə bir üsulla siz istiqaməti müəyyən eləyə bilərsiniz. İndi isə mənim üzərimdə kompas var. İstəyirəm bu kompasla da bu bilgini təsdiqləyim. Gəlin baxaq. Görək, düz göstərirmi? Düppədüzdür. Şərq, qərb, şimal və cənub. Bizə lazım olan həmin bu şimal xətti idi. Deməli, təbiətdə sadə bir üsulla da istiqamətləri müəyyən etmək olar. İlsu şəlaləsinin gözəl mənzərəsindən özümüz üçün lazım olan enerjini topladıq. İndi isə tarixi bir məkana, Şamil qalasına, Mazərəyə doğru yürüşə başlayıram.
Nə gözəl ətri var onun. Bu dağlarda nanələr çoxdur. Bir qədər özümüzə nanə götürək. Əgər imkan olsa bir çay dəmləyərik ondan və yaxud elə bu formada da qəbul eləmək olar onu. Mentollu olduğuna görə həm ağzı təravətləndirir. Bəladır. Gözəl ətri var. Bir balazı da götürək özümüzə. Gedək, yolumuza davam edək. İndi isə mən sizlə növbəti maarifləndirici məlumatı bölüşəcəm. Bu, toz ağacı haqqındadır. Biz toz ağacını necə tanıya bilərik və ya vəhşi təbiətdə sağ qalma uğrunda mübarizə aparan bir insan üçün hansı müsbət tərəfləri var, onu öyrənməyə çalışacağıq.